Çiçəklər məftunu bir bülbüləm ki, gözlərim baxçanın gülünə düşmüş. Qəhrini çəkdiyim gülün surəti xəyalımın sakit gölünə düşmüş. Onun üçün çırpınır qolum, qanadım. Onu yerdə deyil, göydə aradım. Gör nə bədbəxtəm ki, axırda adım xırda uşaqların dilinə düşmüş. Orada burada keçdi gənclik həyatım, hər yandan bağlandı rahinicatım, mənliyim, şərəfim, müqəddəratım, bir dəli ceyranım əlinə düşmüş.